Ermənistanda müqavilə ilə xidmət edən Rusiya hərbiçisinin meydi hərbi hissədən kənarda tapılıb. Big Az Report istinadən xəbər verir ki, məlumatı Rusiya Cənub Hərbi Dairəsinin mətbuat xidməti yayıb. Qeyd olunub ki, Rusiya Cənub Hərbi Dairənin hərbi bazasının komandanlıq komissiyası Ermənistandakı hüquq mühafizə orqanları ilə birlikdə müqavilə ilə xidmət edən hərbi qulluqçunun ölümü ilə bağlı araşdırma aparır. Hərbiçinin cəsədi həmkarı tərəfindən hərbi hissə ərazisindən kənarda yaşayış yerində aşkarlanıb. Əskərin cəsədində zorakılıq əlamətləri tapılmayıb. Hazırda hadisənin baş vermə şəraiti müəyyənləşdirilir.